26 oktyabr 2020-ci il. Tarixi zəfərə gedən yolun 30-cu günündəyik. Vətən müharibəsinin bu günündə də cəbhənin müxtəlif istiqamətlərindən gələn xoş xəbərlər bizi qələbəyə daha da ruhlandırır, gün keçdikcə böyük zəfərə doğru daha da yaxınlaşdırırdı. Azərbaycan ordusunun dəmir yumruğu qarşısında aciz qalan düşmən bu gündə hər zaman olduğu kimi öz gücünü mülki əhali üzərində nümayiş etdirməyə davam etsə də, mənfur düşməndən fərqli olaraq beynəlxalq hüququn norma və prinsiplərinə riayət edən ordumuz bütün cəbhə boyu üstünlüyü əldə saxlayaraq düşmənə layiqli cavabı elə döyüş meydanında verirdi. Həmin gün ABŞ Dövlət Departamenti məlumat yayaraq Dağlıq Qarabağda humanitar atəşkəs elan olduğunu bəyan etdi. Humanitar atəşkəs Bakı vaxtı ilə saat 8:00-dan başlayırdı. Lakin Azərbaycan Müdafiə Nazirliyinin məlumatına görə Ermənistan silahlı qüvvələri bu elan edilmiş atəşkəs rejimini kobudcasına pozaraq Laçın rayonunun Səfyan kəndində yerləşən Azərbaycan ordusunun mövqelərini artilleriya atəşinə tutmuş, üstəlik Tərtər şəhəri və onun kəndləri də artilleriya atəşinə məruz qalmışdır. Müharibənin 30-cu günü Prezident İlham Əliyev xalqa müraciətində Azərbaycan ordusu tərəfindən ötən gün Zəngilan rayonunun 1-ci Alıbəyli, 2-ci Alıbəyli, Rəbənd, Yenikənd, Cəbrayıl rayonunun Qovşudlu, Sofulu, Dağmaşanlı, Kürdlər, Hovuslu, Çələbilər, Qubadlı rayonunun Padar, Əfəndilər, Yusifbəyli, Çaytumas, Xanlıq, Sarıyataq, Molla Bürhan və Qubadlı şəhərinin azad olunduğunu bəyan etmişdir. 30 il əvvəl doğma torpaqlarından əl yalın çıxarılanlar, Qarabağsız Qarabağ sevgisi ilə böyüyənlər, nəhayət ki, illərin həsrətinə son qoyaraq, işğaldan azad olunan əzəli və doğma torpaqlarımıza qalib ölkənin qalib döyüşçüsü kimi ayaq basır, hər qarış torpağımız uğrunda canlarını fəda edirdilər. Bütün bu qələbələrin fonunda isə Ermənistan silahlı qüvvələri hər keçən gün iflic duruma düşür, şanlı Azərbaycan ordusuna qarşı etdiyi əks hücum cəhdləri isə yalnız özünün məhvi ilə nəticələnirdi. Belə ki, bunun nəticəsidir ki, artıq məğlubiyyətin astanasında olan düşmənin təslim olaraq əzəli torpaqlarımızı tamamilə tərk etməsinə son 14 gün qaldı. Elza Hacıyeva, Samir Paşayev, 2 Sahil TV.